9-da 183 bal yığmışam. Hüquqa qəbul olmaq istəyirəm, mümkündürmü? Sənə birinci tövsiyəm oldu ki, sən bu yayı tarixin üstünə çox düşürsən, bacardığın qədər çox oxuyursan. Bacardığın qədər çox oxuyursan. Tarixi, fərq yox, Azərbaycan tarixi, dünya tarixi. Həftənin 3 günü heç olmasa dayanmadan oxu. Həmin günlərdə digər günlər dincəl. Elə həmin günü də Azərbaycan dilinə mütləq hazırır. Və qaydalarla aranı yaxşı elə. Mətni düzəldəcəksən, problem yoxdur. Çoxlu mətn işləyəcəksən, vərdiş yaranacaq. Amma qaydaları düzəltməsən, buraxılışda yaza bilsən də blokda yaza bilməyəcəksən və istədiyin balı toplaya bilməyəcəksən. Yəni 3-cü qrupsansa, 3-cü qrup tarixin üstündə gecə gündüz yatmalıdır. Eyni zamanda Azərbaycanla xüsusən də qaydalarla arasını yaxşı eləməlidir. Yəni 3-cü qrup olan bir şagird, mən nə bilim feili sifəti bilmirəm, mən feili bağlamanı bilmirəm deyə belə bir problemi olmamalıdır. Yəni gecə gündüz çalışmalısan. Bizim yay paket dərslərimiz var. 3-cü qruplar üçün olduqca əladır. Yəni dərman kimidir. Sən o yay paket dərsini alırsan və salam qoyursan bütün mövzular ardıcıl şəkildə qabağına 2 ay yay bütün proqramı təkrarlayırsan. Sentyabrda artıq təmiz və rahat enerjili başlan yenidən sıfırdan hazırlaşırsan. Eyni zamanda bu tarixdən də, ədəbiyyatdan da, digər fənlərdən var. Hətta başqa qrupa hazırlaşan şagirdlər riyaziyyatdan da bu paketləri əldə edə bilərlər. Hamınıza uğurlar arzulayıram. Suallara cavabın gəlməyini istəyirsinizsə, səhifəni izləməyi yaddan çıxarmayın. Hələlik bu qədər. Sağ olun. Bax, nömrəni demək yadımdan çıxdı. Az qala 055 597 0151-i unudurdum. Bu nömrəyə yazıb həm paket, həm də onlayn dərslərimizə qoşula bilərsiniz. Sağ olun.